Salam dostlar, mən Fərid Kazımov. Bu dərsimizdə PHP-nin Köl kitabxanasından istifadə edərək bir valyuta sistemi hazırlayacağıq. Əvvəla, BAM serverimizdə yenə mən test adında bir qovluq yaratdım və içərisində də index.php adında bir fayl açdım. Bəzi dizaynlar da verdim, yəni vaxt ikisi də olmasın deyə. Əsas bizim işimiz onsuz da arxa planında olacaq, yəni PHP hissəsi. Bu şəkildə də bir dizaynım var. Və bir də ki, məzənnələri də almaq üçün biz, yəni bizim Milli Bankın saytına daxil oluruq. Oradan AZN məzənnəsi yazılan yerə sağ tərəfdə ödəyiniz. Klikləyirik və daha sonra isə buradan tam siyahıya klikləyirik. Və burada inputun içərisindəki linki kopyalayın. Kopyaladıqdan sonra bağlaya bilərik və artıq kodlaşdırmaya da başlaya bilərik. PHP başlanğıc və bitiş etiketlerini yazdıqdan sonra əvvəla kopyaladığımız linki bir dəyişkənə verəyim və bir də ki buradakı tarixçi görürsünüz linkdə var, onun üçün də yenə bir şey verəyim, yenə vaxt yazalım bərabərdir date dırnaqşələrə istəyirsində d.m.y yəni bu bizə bu şəkildə bir tarix formatı verəcək. Sonra vaxtı buradan kopyalayıb buraya yapışdıralım və artıq əsas hissəyə keçə bilərik. Əvvəla bir funksiya yaradalım curl adında. Təbii buradan bir parametrə də alacağıq funksiyada və daha sonra əvvəla yenə curl adında bir dəyişkən yaradalım və curl init ilə də sesiyamızı başladalım və daha sonra curl setup ilk əvvəl curl, sonra curl option URL bununla da biz məzmunu alacağımız URL-i burada təyin etdik, yəni bu URL-imizi yenə bura yapışdırdıq. Daha sonra yenə curl setup curl yenə curl option yəni opt return transfer return transfer true deyirik. Bu isə bizə yəni ötürəcəyimiz məlumatı birbaşa basmaq yerinə curl xsf ilə döndürüb yazmaq üçün istifadə olunur. Yəni burada true və yaxud da ki false dəyərlərini alır. Daha sonra yazırıq, belə yazalım, bad dəyişkəni yaradalım bir dənə və curl xsf ilə də sesiyamızı işə salalım və daha sonra curl close ilə də sesiyamızı sonlandıralım və bir də return curl deyə return body deyə body-ni geri döndərsin və daha sonra funksiyanın kənarında yenə bir bağlan adında dəyişkən yaradalım, funksiyamızı çağıralım və içərisində URL-imiz yazalım və bir də burada şey etmişik, bu param, yəni aldığımız parametrə buradakı URL-dir, yəni burada URL-in yerinə param yazalım. İndi oldu. Bunu yazdıqdan sonra əvvəla bir printlə bağlanı ekrana yazalım. Görək, alınır mı?
Ha. Alındı. Sadece bir de bir yönlendirme olduğu var. Yönlendirme var. Bunun için de yine ne edeyim? Gelerek buradan. Transferler yani yer arasında yine. Curl. Seto. Yine curl dedik. Curl. Option. Follow. Location. Yine ne? True deyirik burada da. Bu da yine bizim için de bunun için istifadeler. Bu da ki yani PHP'den, serverden gönderilen yani bütün location başvurularını almağımızda istifade olmur. Daha sonra yine daxil olup refresh vereyim ve gördüğünüz gibi ekrana yazdırdık aldığımız məlumatları. Ve daha sonra böyle bir şey deyim. Əvvəla. Burada yine pragmatik ile o alacağımız yani burada bunlar kaynak koduna baktığımız vaxtı ve gördüğünüz gibi burada bize lazım olan yer nominal etiketinden götürürük. Bu value olan yere kadar. Yani bunu kopyaladık. Ve tırnak işaretleri arasında yine tek tırnak işaretleri arasında bunu yapıştırırız. Ve bu biri götürürüz yavrular buradan. Burada bir ulduz ve sağ. Yani bu desen bize bunun içerisindekileri almağımıza istifadə edəcək. Yine name'in içindekini ve value'nin içerisindekini alırıq. Ve daha sonra ise bir virgül işareti koyup bura bağlanı yazırıq ve bir çindi bir dəyişkənimiz ise cevab adında dəyişkən olur. Yani buradaki artık buradan aldığımız değerleri bu cevabla ekrana yazdıracağız. Ve daha sonra bir for döngüsü yaradalım. Burada deyelim ki dollar x beraberdir 0 dollar x kiçikdirsə ise count ne etsin cevabı saydırsın ve dolları plus plus bir artırsın. Ve daha sonra gelin artık bunları bir dəyişkənə yazdıralım. Nominal deyin neye beraber deyir. Neye? Cevap 0 yine dolar x deyirik. Ve daha sonra name'ine bir deyirik. Ve bir de burada variation alacağız. Bunun için de 2. Ve el olduğu kimi bunlar da kalır. Daha sonra bunu buradan biz keseyim. Yine bir PHP başlangıç ve bitiş etiketlerini yazıp burada yazdıralım. Daha sonra ise bunu buradan kopyalayalım. Ve burada yazalım. Ve daha sonra bir artı bunu silip burada yazdıktan sonra gizli bir şey kalmayacak. Kodlarımız hazır olur. Deməli, name alırıq ve value'ni alırıq. Ve daxil olup bakalım. Bir xəta verdi. 81'de. Pragmatol, nominal, value bağlan. Doğrudur. Bir de ki cavab. Belki bir de yoxlayalım. Evet. Burada break mat yazmışıq. Bu play dedi. Break mat. İndi düzdür. Tekrar yoxlayalım.
Ben sıralattırdık, ancak buradan yine bir sayfamız oldu. Evvela hansında 83'e bakalım. İyi yazmışam. Ha, bu x. Buna x yazarak ve bir de ki burada 0 yerine biz 1'i, 2'ni ve 3'ü yazmalıyız. Yani bu 1'i 0 yazdığımız yerde bunların hamısını birden alacak. 10. Dayandırıp tekrar refresh vereyim. Ve bu şekilde sıralatmış olduq. Ve bir de burada sadece 4'ün verdi. Bunun sebebi burada bizim ne etmemizdi? Cevap 0'ı saydırmak lazımdır. Yani ümumi hamısı. Ve bu sefer ise hamısını verici. Bu şekilde gördüğünüz gibi bütün mezenleri yerleştirmiş olduq. Yani burada artık bundan istifadə edərək istəsiz bir məzənnə üçün kalkulyator da yarada bilərsiniz. Bəlkə sonraki dərslərdə mən özüm də bu haqda dərslər çəkdim. Bugünlük bu qədər. Gələn dərslərdə görüşmək üzrə.